Azərbaycan ağırlıq qaldıranı Nizami Paşayev 3 qat dünya çempionu adını qazanıb. Artıq karyerasını başa vurmuş titullu idmançı buna 10 ildən sonra nail olub. Paşayevin 2009-cu ildə Cənubi Koreyada dünya çempionatında 94 kg çəki dərəcəsində əldə etdiyi gümüş medal qızılla əvəzlənib. Buna səbəb həmin mundialın qalibi olmuş Qazaxıstanlı idmançının 2008-ci ilə Pekin yay olimpiya oyunlarında doping testinin təkrar analizlərinin müsbət nəticə verməsi və bütün nəticələrin ləğv olunmasıdır. Beləliklə, Paşayev Azərbaycanın ağırlıq qaldırma idmanı tarixində 3 qat dünya çempionu adını qazanmış ilk idmançı olub. Qeyd edək ki, Nizami 2002 və 2005-ci illərdə də dünya çempionu olub.